Hər vaxtınız xeyir olsun, Realı izləyirsiniz. Bildiyiniz kimi artıq 2 gündür ki, paytaxtda, eləcə də bölgələrimizdə mülayim hava şəraiti hökm sürür. Bu mülayim hava şəraitinin nə vaxta qədər hökm sürəcəyi haqqında bizə ətraflı məlumatı Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev çatdıracaq. Asif müəllim, xoş gördük. Salam, hər vaxtınız xeyir olsun. Yəni, qeyd etmək istəyirəm ki, ölkə ərazisində müşahidə olunan nisbətən mülayim hava şəraiti noyabrın 12-si və 13-ü gündüz də davam edəcəkdir. Belə ki, Bakıda və Abşeron yarımadasında noyabrın 12-sində hava şəraiti dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şərq, şimal, şərq küləyi əsəcək, gecə və səhər saatlarında duman gözlənilir və havanın temperaturu gündüz 17-21 dərəcə isti gözlənilir. Ayın 13-də də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman, axşam isə çiskinli yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi əsəcək və havanın temperaturu gündüz 17-19 dərəcə isti gözlənilir. Noyabrın 13-də isə Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Şimal qərb küləyi əsəcək və arabir nisbətən güclənəcəkdir. Və havanın temperaturu gündüz 16-19 dərəcə isti gözlənilir. Asif müəllim, bəs bölgələrimizdə hava şəraiti necə olacaq növbəti günlərdə? Bəli, qeyd edim ki, bölgələrdə də ayın 12-sində əsasən yağmursuz, gecə və səhər bəzi yerlərdə duman, mülayim qərb küləyi əsəcək və havanın temperaturu aran rayonlarında gündüz 17-22 dərəcə, dağlıq ərazilərdə isə 12-17 dərəcə isti gözlənilir. Noyabrın 13-də də bölgələrdə gündüz əsasən yağmursuz keçəcək, lakin ayın 13-də axşam və 14-də əsasən Respublikanın şərq rayonlarında hava şəraitinin yəni yağışlı keçəcəyi gözlənilir, şərq küləyi əsəcəkdir və ayın 14-də gündüz şərq küləyinin ayrı-ayrı yerlərdə arabir güclənəcəyi gözlənilir və havanın temperaturu aran rayonlarında gündüz 16-21 dərəcə, dağlıq ərazilərdə isə 8-13 dərəcə isti gözlənilir. Asif müəllim, bu il biz paytaxtımızda qar görə biləcəyikmi? Nə vaxt qar yağacaq? Ümumiyyətlə, bu haqda bizə məlumat verə bilərsiniz? Yəni, ümumiyyətlə, qış dövrünün proqnozu biz adətən noyabr ayının sonunda bu barədə yəni məlumat verilir. Yəni, noyabr ayının sonunda forum keçirilir. Bu forumda Azərbaycandan da nümayəndə iştirak edir. Həmin forumda Ümumdünya Meteorologiya Təşkilatlarının qurumları arasında belə bir forumun əsas məqsədi həmin ölkələrdə qış dövrünün necə keçirilməsi ilə bağlı qərar qəbul edilir və noyabr ayının sonunda artıq qışın necə keçməsi ilə bağlı biz bu barədə məlumat verəcəyik. Təşəkkürlər Asif müəllim. Bəli, bizə hava haqqında məlumatı Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev çatdırdı. Realın efirini izləmədə qalın.